Yaşat Fondu və Asan Könüllüləri Təşkilatının şəhər dövlətləri üçün təşkil etdiyi Yaşat düşərgəsində daha bir maraqlı gün geridə qalıb. Uşaqlar bu dəfə məşhur idmançılarla bir araya gəlib. Daha ətraflı əməkdaşımız Nigar Sabirqızının reportajında. Yaşat düşərgəsində gün şəhid övladlarının məşhurlarla görüşü ilə yadda qaldı. Bu dəfə onların görüşünə iki məşhur sima. Azərbaycanda da çox sevilən Quruluş Osman serialının ulduzları gəlmişdi. Kiçik fanatlarla görüş başlar başlamaz, hər iki ulduz sual ateşinə tutuldu. Yaşat düşərgəsində hazırda uşaqlar məşhur kickboksçu Zabit Səmədov və Türkiyənin tanınmış aktyoru Burak Çelik'lə görüşürlər. Bu iki şəxsi bir araya gətirən həm də sevilən serial Quruluş Osman serialında rol almalarıdır. Əvvəlcə uşaqların sualları cavablandırıldı. Hazırda isə gördüyümüz kimi Zabit Səmədov uşaqlarla məşq prosesindədir. Zabit Səmədov məşq prosesində kickboksingin müxtəlif fəndlərini nümayiş etdirdi. Sonda fəal uşaqlara hədiyyələr təqdim olundu. Doğrudan da idman kickboksa maraq olan, MMA maraq olan uşaqlar da var idi. Potensial da uşaqları var. Və mən onları öz idman kluma da dəvət elədim. Hər vaxt, nə vaxt istəsələr, gələ bilərlər. Onlar üçün hər zaman bizim idman klubumuz açıqdır. Öncelikle Azerbaycan hükümetini tebrik ediyorum böyle bir projeye hazırladıkları için. Bizi de davet ettiler sağ olsunlar. Biz de mutluluğa ortak olduk. Ya biz iki devlet bir milletiz. Sizin şehitleriniz bizim şehitlerimizdir. Allah tüm şehitlerimize rahmet eylesin inşallah. Şehit övladları Zabit Səmədovun onlara nümayiş ettirdiği idman hareketlerinden memnun idiler. Yaxşıydı. Həmşi. İdmanı həvəsin var? Bəli, 3 ildir kickboksla məşğul olaram. Xacal İdman klubunda. Zabit müəllim də kickboksçuydu. Bir iki hərəkət göstərdi. Onsuz bilirdim, Zabit müəllimlə də məşq eləyib bir iki fənd öyrəndim. İdmana marağın var? Bəli. Xoş oldu bu görüşdə? Bəli, bəli, çox xoş oldu. Ümumiyyətlə necədir yaşat düşərgəsi? Çox gözəl. Maraqlıdır, əylənə bilirsiniz. Bəli, bəli, çox. Gün ərzində uşaqlara növbəti sürprizi Yunan-Roma güləşçisi Rəsul Çunayev etdi. Dünya və Avropa çempionu ilə görüşdə uşaqlar maraqlı anlar yaşadı. Yaşat düşərgəsində gün bax bu cür əyləncəli proqramla davam edir. Gördüyünüz kimi qrup halında yarış keçirilir və yarışın sonunda qalib komandalar, qaliblər mükafatlandırılacaq. Bizim hər birimizin borcudur ki, əziz şəhidlərimizin bizə əmanət qoyub getdiyi bu uşaqları biz daimə yaşadaq, onlara dəstək olaq, onların inkişafı üçün əlimizdən gələni hər şey edək. Mən bir idmançı olaraq idman sahəsində əlimdən gələni əsirgəmirəm ki, o uşaqlar özlərini yalnız, tək və tənha hiss eləməsin. Və biz onların yanındayıq, həmişə onlara dəstəyik, bir dəmir yumruq kimi. Komanda şəklində bir neçə oyun keçirildikdən sonra nəhayət qaliblər müəyyənləşdi. Onlara kubuk və mükafatları Rəsul Çunayev təqdim etdi. Və günün sonu. Səhnədə bu dəfə uşaqların sevimlisi Murad Arif var. Müğənni kiçik sevənləri üçün ən populyar ritmik mahnılarını səsləndirməklə günə daha da rəngarənglik qatır. Beləcə, Yaşat Fondu və Asan Könüllüləri Təşkilatının birgə təşkil etdiyi Yaşat düşərgəsində daha bir maraqlı gün başa çatır. Sabah şəhid övladlarını yeni oyunlar və sürprizlər gözləyir. Nigar Sabirqızı, Sərxan Daşdəmirov, İTV Xəbər, Lənkəran.